Məmmədov Yunus Nəzərov, Samux rayonunun Qalakənd sakini. Oğlu Məmmədov Novzəri, Əmrahov Şakir, direktor vəzifəsini icra edən müəllim vurubdur, evladımı vurubdur. Arada müraciət edəmişəm, mənim səsimə heç kim baxmır cavablarım, suallarıma. Xahiş edirəm ki, sizdə tüm dövlət orqanlarından bu işdə ölçü götürülsün, araşdırılsın dəqiq yerində. Uşağımın başında qalmışam həkimə, Samux rayonu həkiminə. Baş həkim uşağımın beynində kəllə beyin travması çıxarılıbdır. Arada şikayət edirəm, Samux rayonunun nazirliyinə müraciət eləmişəm, Nurlana xanıma. Nurlana xanım bu işdən çağırır, bir gün belə, beş gün elə, heç bir işimə də baxılmır mənim. Sizdən xahiş edirəm ki, mənim işimə baxılsın. Siz bir ifadə verdiniz ki, məhkəmindədir. Müəllim Şakir müəllim sizə deyib ki, uşaqları valideynlərlə bir yerdə üzünüzə qoyub sizdən təzminat tələb edir. Bəli, deyir ki, mən ondan mənşərlədiyinə görə vurulan mənim evladım, zərər çəkən mənim evladım, maddiyyəti sənə təzminat alayım. Gəlsin görə, o məndən, mən nə qaymışam ki, mən vurub mənim uşağımı o günə salıb. Şəxsi, biri xəstə, biri də ki, vurub başında kəllə beyin travması alıb, hələ də mənə qayıdıb deyir ki, sənə təzminat götürəcəm. Gəlib qapıma vurduğu gündən gəlib deyilmir ki, bir səhvdir, oğluqdur, belə hələ maliyyəti sənə təzminat ödətdirəcəm. Gəlsin, görür, hansı əsasa görə mənə təzminat ödətdirəcəm. Bu barədə Samux rayon təhsil şöbəsinin müdiri, bir Nurlana xanıma məlumat verilib. Bir iki dəfə getmişəm. Nurlana xanım. Düz deyib qəbulundu. Onun üçün Nurlana xanımı baxacaq, məktəbə gəldilər, araşdırdılar, hələ də o şey eləmir. Onu çıxartmağa vədinə, gedib mavini çıxardılar ki, direktor mavini. Sən burada olsaydın, bu iş direktor uşağı vurmayacaqdı, belə də hadisə baş verməyəcəkdi. Zavuca bildirirlər. Zavuca bildirirlər. Zavuca çıxardıblar, bunu saxlayıblar. Zavuca işdən azad ediblər, yoxsa? Bəli, işdən azad ediblər. Amma şuanınıza xəsarət yetirən şəxs hal-hazırda Şakir müəllim öz məktəbində dərsdir. Bəli, bir dəqiqə hal-hazırda işləyir. Bir ifadə edə bildirdiniz ki, iş Samux rayon polis şöbəsində, təhqiqat şöbəsində, yəni müstəntiqdədir. Müstəntiqdədir. Müstəntiqə də zəng eləyirəm, iş araşdırır. Hələ də bir dənə məlumat yoxdur ki, bu cavabını desin ki, ortaya bu olubdur, bu var. Bilmirsiniz, iş hansı müstəntiqdədir Samux rayonunda? Yəni müstəntiqin adını bilmirsiniz iş kimdir? Rauf müəllim gəldi özü, 102-yə çıxdım, gəldim müstəntiqə ərizə yazdıq, verdik ayın 13-cü günü. Bu günə qədər də hələ bir xəbər yoxdur ki, bu Şakir müəllim sizin uşağınıza ayın neçəsində və saat necədə xəbər edir? Ayın 13-cündə, amma bu ayın 13-cündə, yəni oktyabr ayının 13-cündə, təxminən saat necə olardı? Saat 1:30-dur aylar.